ailəsini yox, bütövlükdə xalqını xilas etmək istəyən ləyaqətli, şərəfli, fədakar Azərbaycan övladları, hamınızı salamlayıram. Eşq olsun! Bu gün nə yaxşı ki, siz buradasınız. Bəli, o məşum gündən 100 il ötür. 100 il bundan qabaq, qarı düşmən o qədər həyasızlaşmışdı ki, Bakının özündə belə, Azərbaycanın ürəyində bizim soydaşlarımızı yalnız bu xalqa mənsub olduqlarına görə qırırdılar. 10 minlərlə insanımızı qırdılar və bir əsirdir ki, erməni terroru, işğalı davam edir. Bir əsirdir ki, bizə qarşı bu cinayətə dünya tərəfindən düzgün ədalətli qiymət verilməyib. Bir əsirdir ki, bu terrorçuluq durdurulmayıb. 25 ildən artıqdır ki, Azərbaycan torpaqları işğal altındadır. Qarabağ işğal altında olan bir millət ayaq üstə olmalıdır. Nə yaxşı ki, buradasınız və biz hamılıqla həm dünyadan, həm də Qarabağın azad edilməsi üçün səy göstərməyən Azərbaycan hakimiyyətindən birlikdə və uca səslə Qarabağ istəyirik! Vətənlər, nə yaxşı ki, bu represiyalar, bu işsizlik, pulsuzluq, kasıbçılıq, qorxudulmalar, təziqlər sizin qürurunuzu sarsıda bilməyib. Nə yaxşı ki, sizlər varsınız, varsınız və bu meydanı doldurmuşsunuz ki, sizə, bu millətə güvənərək, haqq, ədalət bayrağı qaldıran, millətin sözünü deyib, təəssübünü çəkib və sonra da millətə qarşı olan rejim tərəfindən represiyaya olunmuş 160 nəfər siyasi məhbusumuza arxa olmaq üçün bugün məhbəsdəki aslanımız, qadın siyasətçi, gözəl bayramlı başda olmaqla bütün o 160 nəfər vicdan məhbusuna, siyasi məhbusa azadlıq demək üçün buradayız. Özlərini düşünmədilər. Onlar bu milləti düşündülər. Ona görə də illərdir ki, məhbəsdədilər. Ailələrindən ayrı düşüblər, uşaqlarından ayrı düşüblər, valideynlərindən, həyat yoldaşlarından, bacılarından, qardaşlarından, millətindən ayrı düşüblər. Onlar kimdi? Bu milləti sevən insanlardı. Fuad Qəhrəmanlı, Seymur Həzi, İlqar Məmmədov, Tale Bağırzadə, Mehman Hüseynov, Əfqan Muxtarlı, Məmməd İbrahim, Asif Yusifli, Fuad Əhmədli, İlkin Rüstəmzadə, Qiyas İbrahim, Bayram Məmmədov, Elciz Qəhrəman, Əlkram Xurşudov, Mövsüm Səmədov, Hacı Əbgül Səmədov, Elçin Qasımov, Abbas Hüseyin, Hacı Zülfüqar, Hacı Ruhullah, Hacı Elman, çox saylı 160 nəfər olan bizim siyasi məhbuslarımız millətə ümiddirlər, millətdən dəstək gözləyirlər, millətin onları unutmasını istəmirlər, bizə güvənirlər. Və sağ olun ki, buradasınız ki, həmin o 160 nəfərin hamısına birlikdə azadlıq deyək! Azadlıq! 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 Azadlıq!
Azərbaycanda bir qrup insan hakimiyyəti növbəti dəfə zəbt etməyə hazırlaşır. Cəmi 10 gündən sonra və Allah da elə eləyib ki, elə bu günlərdə də daha bir sirlər açılıb, daha bir rüsvayçılıqlar açılıb. Yadınızdadır, biz deyirdik ki, Rusiyadan Azərbaycan ordusuna alınan silahlar keyfiyyətsizdir, yararsızdır. İndi artıq faktlar ortalıqdadır. Əvvəlcə Belarus mətbuatı bunu yazdı. Sonra Rusiyanın rəsmiləri bunu etiraf elədilər. Rusiya Dövlət Dumasının komitə sədri açıqca dedi ki, ermənilər narahat olmasınlar. Bizim Azərbaycana satdığımız silahlar işə yaramır. Ateş açmır, zərərsizdir, etibarsızdır. İçində olan ölkəsini müttəfiqsiz qoymuş. Savaş içində olan ölkəsini düşmənin əsas strateji müttəfiqindən silah sursat baxımından asılı etmiş. Ordusuna yararsız ateş açmayan silahlar almış. Bu silahlar əslində öz siyasi himayədarına xərac vermək məqsədi ilə almış. Azərbaycan ordusuna, əskərinə, zabitinə, kəşfiyyatına, müdafiə sənayesi nazirliyinə ayrılmış pulların offshore şirkətlərə daşınmasına şərait yaratmış. Bu cinayətlər açılandan, ifşa olunandan sonra heç bir tədbir görməmiş, Ali Başkomandan vəzifəsini 15 il yerinə yetirmiş bir şəxs İlham Əliyevin indi nə haqqı var ki, daha yetdi hakimiyyət istəsin, var mı bu haqqı? Əziz həmvətənlər, iqtidarda olduğu 15 il ərzində Azərbaycan xalqının döyüş əzmini qırmaq istəmiş. Bu vətənin müharibə veteranına, qazisinə, şəhid ailəsinə dəyər verməmiş. Onların sığorta pulusunu bugünə qədər də ödətdirməmiş. Qarabağın işğaldan azad olunması üçün bircə uğurlu addım ata bilməmiş. Özü burada olmayanda, xaricdə olanda qəhrəman əskər və zabitlərimiz tərəfindən uğurlu əks hücumla başladılmış aprel döyüşlərini Azərbaycana gələn kimi düşmənin xahişi ilə dayandırmış bir Ali Başkomandanı yenidən hakimiyyətə iddia etməyə haqqı var mı? Hakimiyyətdə olduğu 15 ildən vəzifəsindən istifadə edərək ölkədə monopoliyanı, rüşvəti bir sistem kimi qurmuş, bu sistemin başında dayanmış, ölkəni müflüs etmiş, ölkədə monopoliya və rüşvət nəticəsində azad sahibkarlığı, azad rəqabəti məhv etmiş, ölkənin neft sərvətlərindən 100 milyarda qədər vəsaitin bu ölkədən çıxarılmasına şərait yaratmış, bu qədər sərvəti olan ölkənin milyonlarla insanını çörəyə möhtac etmiş, ölkənin bank sektorunu əsasən öz ailəsinin monopoliyasına almış, milyonlarla azərbaycanlıya öz ailə banklarından illik 25-30 faizlərlə öldürücü, əzici kreditlər verdirmiş, milyonlarla Azərbaycanlı öz ailəsinə borclu çıxarmış, bir
bir devlet başçısının yeniden ve yettiği müddetine hakimiyete iddia etmeye hakkı var mı? Ülkenin bütün demokratik institutlarını mahvetmiş, parlamentarizmi, mahkeme hakimiyetini mahvetmiş, polisi, prokurorluğu ceza vasitesine çevirmiş, müxalifeti ezmeyi, lağvetmeyi karşısına vazife koymuş, cumhuriyet prinsiplerini ayaklamış, ülkede aile hakimiyeti formalaştırmış, bir devlet başçısının cumhuriyetin 100 yılında, 100. yılında aile hakimiyetini daha 7 yıl devam ettirmeyi iddia etme hakkı var mı? Sahtekarlığı, yalanı, meddahlığı, yaltaklığı devlet siyasetine çevirmiş, ülke vatandaşlarını özününkilere ve özcelere ayırmış, ülke vatandaşlarına doğru bir defa da barışık eli uzatmamış, hanım, ülkede kini, nifreti artırmak için elinden gelen her şeyi etmiş, söğüşü ülkede siyasetin predmetine çevirmiş, ölçe vatandaşlarını karşı durma haddine getirip çıkarmış, bütövlükte ölçeni uçurumun haddine getirip çıkarmış, İlham Əliyevin yeniden 4. defa hakimiyete gelmeye hakkı var mı? Ey benim aziz həmvətənlərim, bizim yüz binlərlə övladımızın, körpələrimizin yarı aç, xəstəliklər içində, ehtiyac içində böyüməsi sadəcə qismət məsələsi deyil. Yüz minlərlə gəncimizin evsiz, eşiksiz, işsiz, ailəsiz qalması, vətəndən didərgin düşməsi sadəcə pis talih məsələsi deyil. Bu ölkədə milyonlarla ailə başçısının öz ailəsinin üzünə baxa bilməməsi, ehtiyac içində yaşaması sadəcə həmin insanların şanssızlığı deyil. Bu ölkədə minlərlə insanın cavan yaşında intihara sövq edilməsi sadəcə həmin insanların bəxtsizliyi deyil. Bunların hamısı pis idarə etmənin, azgözlüyün, korrupsiyanın, hakimiyyət azgözlüyünün nəticəsidir. İlham Əliyevin 15 illik hakimiyyətinin nəticəsidir. Biz taleyimizə sahib çıxa bilərik. Bu gözəl Azərbaycanımıza sahib çıxa bilərik və çıxmalıyıq. Ona görə də mən sizə deyirəm ki, gəlin hamımız birlikdə böyük Rəsulzadəyə qoşulaq. Onunla birlikdə deyək. Deyək ki, biz Azərbaycanımıza sahib çıxacaq. Deyək ki, sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa.